sözdən bir söz əmələ gəlir. Və hansı hərflər, neçənci hərflərdən əmələ gəldiyinə baxaq. Yazıl üstünü rəqəmliyə. İ hərfi 7-cidir, yazıl üstündən 7. M hərfi 3-cüdür, yazıl üstündən 3. Y hərfi 5-cidir, yazıl üstündən 5. L hərfi 8-cidir, yazıl üstündən 2. İndi bu hərflərin sırası yoxlanılmalı. Bunu isə özünüz yoxlayın. Keçək bura. Deməli, bunları rəqəmləməliyik. Burada 4 rəqəmli, 4 hərfli bir sözümüz olmalıdır. Bunları ulduzla işarə edək. Üstlərini yazaq. 5, 6, 7 və 8. Burada SDR-i, A-nı buradakı rəqəmlərlə işarə edək. Yəni, biz tapdıq ki, birinci, 7-ci hərfimiz gəlib, 7-ci hərfimizin yerinə S yazırıq. Sonra D 3-cü hərfimizdir, E 5-ci hərfimiz. 5-ci hərfimizin yerinə E yazırıq. 2-ci hərfimiz isə görürük ki, sadə sözündəki A-dır. İndi canımıza baxsaq, R, C olan variantımız yalnız B deyil, rica. Orada.